saç həkimindən sonra baş verən müddət, deməli 10 gün müddətində qabıqlar, qızartılar keçir. 15-ci gündən etibarən əkilmiş saç sürtkənin üzərində olan saçlar tökülməyə başlayır və 3-cü aydan etibarən əkilmiş saç sürtkələrinə yeni saçların çıxması başlayır. Bu proses 6-cı ayda artıq 70-80%, 12-ci ayda isə 100% tamamlanır. Yəni əkilən saçların 70-80% artıq 6-cı ayda çıxmış olur. Saç həkimindən sonra biz pasientlərə daimi günəş altında gəzməkdən, papaq ümumiyyətlə məsləhət görülmür, papaq qorumaq, güclü külək məsləhət görülmür. Spirtli içki həddən artıq çox qəbul eləmək və siqaret çəkmək ən azından bir ay müddətində məhdudiyyətlərlə baş verməlidir.